Döymə gözəl gözlərini. Baxma mənə uzaqdan. Göydən yerə inmək üçün məndə qanad nə gəzir? Məndə min dərddən biriyəm. Min beladan biriyəm. Sevgini ayrı yerdə gəz. Məndə sevda nə gəzir? Əlimi üzüb gəlmişəm qaranlığın içindən. Alnını söykəmə. Qapım kağızdandır, inciyər. Nə körpə uşaq kimi bürünüb dayanmışsan. Getmək üçün niyyət tutma. Xeyr dua nə gəzir? Bu sevginin tarixinin heç yarısı deyiləm. Ömrünün nə ah qarası, heç sarısı deyiləm. Nə ananın qarşıyam, nə atanın alqışı, nə balanın anasıyam. Məndə dünya nə gəzir? Qaradaşam, quru yarpaq, xəzan olub tökülmüş. Bir qocayam, əldə əsa, bel qaməti bükülmüş. Yuvarlanıb işıq olsam, qaranlığa bükülmüş, məndə işıq, məndə ümid, məndə hülya nə gəzir. Göz yaşları yub mənim ürəyimin haləsi, səsim çıxmır, nə danışım, əbəxtə ver balası. Söz uydurub daldalanıb gizlənmişəm içində, məndə səhər, məndə gecə, məndə zaman nə gəzir. Əziz olmaq gendə dayan, sən də insan kimisən. Nə deyirsən acı olur, nə desən itirirsən. Məni hansı ümid ilə ömrünə gətirirsən? Sənin boş suallarına məndə cavab nə gəzir? Məndə cavab nə gəzir?